Salam əziz dostlar, kanalımızın dəyərli izləyiciləri, abunəçiləri, əziz, hörmətli və çox dəyərli həmvətənlər, yurtdaşlar. Həkim, müəllim, yazar, şair İlqar Tağoğlu Tağyevin YouTube-da İlqar Unuslu kanalında xoş gördük sizləri. Əziz dostlar, bildiyiniz kimi hər dəfəki görüşümüzdə sizlərə yeni, maraqlı, dövrümüzə, zəmanəmizə uyğun fəlsəfi məzmunlu şeirlər, qəzəllər, təmsillər, müdrik kəlamlar, hikmətli sözlər, deyimlər yazaraq təqdim etməyə çalışıram. Və ümid edirəm ki, paylaşdığım bu videoları, bu şeirləri bəyənirsiniz. Əziz dostlar, bununla yanaşı həm də sizlərə ölkəmizin görkəmli alimləri, elm xadimləri, dahi şəxsiyyətləri haqqında da videolar çəkib paylaşıram. Bugün sizlərə Gəncə Dövlət Universitetinin müəllimi, pedagoji elmlər doktoru, professor Tağı İbrahimoğlu Tağıyev haqqında onun elmi əsərləri haqqında məlumat verməyə çalışacağım. Belə ki, görkəmli alimimiz Tağı müəllim 1942-ci ildə Naxçıvan Muxtar Respublikasının Ordubad rayonu Unus kəndində doğulmuşdu. Professorun 35 illik elmi fəaliyyəti orta ümumtəhsil məktəblərində, Ordubad rayonunun məktəblərində keçmiş. O cümlədən Naxçıvan Təhsil Nazirliyinin inspektoru vəzifəsində işləmişdir. 30 ilə yaxındır Tağı müəllim Gəncə Dövlət Universitetinin kimya kafedrasında çalışır. Hazırda kimya kafedrasına pedagoji elmlər doktoru, professorudur. Tağı müəllim metodist müəllimdir. Tağı müəllim əmək veteranı medalı ilə bir çox orden medallarla təltif olmuşdur, fəxri fərmanlarla təltif olmuşdur və Tağı müəllimin yüzlərlə, minlərlə tələbələri, şagirdləri müxtəlif ixtisaslar üzrə ali təhsil almış və müxtəlif sahələrdə fəaliyyətlərini davam etdirirlər. Tağı müəllimin 200-dən çox elmi əsəri vardır. Onun 100-dən çox kimyanın müxtəlif sahələri üzrə kitabları nəşr olunmuşdur. O cümlədən Tağı müəllimin elmi əsərləri, məqalələri ölkəmizin nüfuzlu elmi jurnallarında, o cümlədən ölkəmizdən kənarda, xarici ölkələrdə, Rusiyada, Ukraynada, ən çox Moskva şəhərində Rusiyanın kimya alimləri tərəfindən bəyənilir və Ximiya və Şkola jurnalında da dərc edilmişdir. Bugün sizlərə Tağı müəllimin elmi əsərlərindən bəzilərini, kiçik bir hissəsini təqdim etməyə çalışacağam. Əziz dostlar, Tağı müəllimin əsərlərini nəyəcə təkcə Gəncə Dövlət Universitetinin Kimya Biologiya Fakültəsinin tələbələri deyil, ölkəmizin digər ali məktəblərinin də tələbələri faydalanır, istifadə edirlər. O cümlədən Tağı müəllimin elmi əsərləri aspirantlar üçün, elmi iş aparan tədqiqatçılar üçün, kimya-biologiya müəllimləri üçün də çox faydalıdır və məsləhət görür ki, Tağı müəllimin elmi əsərlərindən istifadə etsinlər, faydalansınlar. Sizlərə təqdim etmək istədiyim bəzi əsərlərdən bunları misal göstərmək olar. Kimyanın tədris metodikası 2 cildlik monoqrafiya elmi əsərdir. Gördüyünüz kimi və bu kitabın arxa hissəsində isə professorun şəkli və elmi fəaliyyəti haqqında qısa məlumat verilir. Bundan başqa, görkəmli alimimizin kimyanın tədrisinin fəal təlim üsullarından istifadə adlı kitabı da dərc olunmuşdur və bu əsər də kimya müəllimləri üçün çox faydalıdır. Bundan başqa, Tağı müəllimin kimyanın tədrisində şagirdlərin ekoloji tərbiyəsi mövzusunda yazdığı sambarlı elmi əsərlər də vardır ki, onlardan biri də bax, bu əsərdir. Tağı müəllimin elmi fəaliyyəti kimyanın müxtəlif sahələri üzrə, o cümlədən üzvi kimya, qeyri-üzvi kimya, kolloidal kimya, bioloji kimya, komplekslər, birləşmələr kimyası və s. kimyanın müxtəlif sahələri, o cümlədən kimyanın tədris metodikası sahələrini əhatə edir. Kimyanın tədris üsulu, praktikumu da bu əsərlərdən biridir. Gördüyünüz kimi professorun elmi fəaliyyətinə daxil olan əsərlərdən biri də üzvi kimyanın tədris metodikası dərsliyidir.
Və hal-hazırda universitetlərin kimya fakültəsinin, biologiya fakültəsinin tələbələri də bu əsərlərdən istifadə edirlər. Bundan başqa, qeyri-üzvi kimyanın tədris metodikası adlı professorun yazdığı gözəl bir əsər var. Burada da gördüyünüz kimi professorun şəkli və arxada onun elmi fəaliyyəti haqqında qısa məlumat verilir. Bundan başqa, görkəmli alimimizin kimyanın tədrisində şagirdlərin ekoloji biliklərin verilməsi və fənlərarası əlaqələrdən istifadə adlı monoqrafiyası da vardır. Burada da yenə kimyanın ekoloji problemləri müxtəlif aspektlərdən ətraflı şəkildə izah edilir. Kimyanın tədris üsulu praktikumu da çox dəyərli və qiymətli bir əsərdir. Gördüyünüz kimi, professorun yazdığı bu əsər də kimya fakültəsinin tələbələri tərəfindən geniş istifadə olunur. Pedagoji elmlər namizədi professor Tağım Əlmi kimyanın tədris metodikasına aid 2 ciltli sambalı monoqrafiyası, dərs vəsaiti də tələbələrin stolüstü kitabıdır demək olar ki. Bundan başqa bir çox proqramların, o cümlədən orta və ali məktəb dərsliklərinin, həmçinin onların öyrədilməsi üsullarını izah edən bir çox avtobioqrafiyalar, tezislər, rezyumlar, elmi rəylər, məqalələr işləyib hazırlamışdır. Orta ümumi təhsil məktəblərində kimyanın digər təbiət fənləri əlaqəli tədrisinə aid bax belə gözəl bir əsəri də vardır. Bundan başqa kompleks birləşmələr kimyası haqqında da professorun əsərləri qeyd etmək yerinə düşər. Bu sahədə də professorun çox böyük fəaliyyəti olmuşdur. Əziz dostlar, bundan başqa ali məktəblərdə tədris olunan kimya fənlərinin müxtəlif sahələri üzrə olan kimya fənlərinin bilirsiniz ki, kimya geniş bir elmidir, onun 40-dan çox elmi sahəsi var. Məsələn, biologiyanın 100-dən çox, kimyanın 40-dan çox elmi sahələri var. Kolloidal kimya, molekulyar kimya, bioloji kimya, fiziki kimya, qeyri-üzvi kimya, üzvi kimya və s. belə saymaqla qurtarmaz və hər bir sahəsi üzrə professorumuzun həm elmi əsərləri var, həm metodik vəsaitləri var, həm dərs vəsaitləri var, həm də bu sahədə onun yazdığı proqramlar var və bu da o proqramlardan biridir. Əziz dostlar, bundan başqa kimyanın başqa təbiət fənləri ilə əlaqəli tədrisində ekoloji biliklərin öyrədilməsi yollarına aid monoqrafiyası da var. Professorumuzun, görkəmli alimimizin və bənzətmə yolu ilə belə demək olar ki, indiki dövrün Yusif Məmmədəliyevidir. Yəni bizim məşhur professorumuz Tağım Əlim və biz onu ürəkdən sevirik. Onun əsərlərini çox həvəslə oxuyuruq və bu sahədə zəngin biliklər əldə edirik. Fənlərarası əlaqə prosesində ekoloji biliklərin məzmununa aid də proqram işləyib hazırlamışdır Tağım Əlim. Bundan başqa, kimyanın sinifdən xaric ekoloji məsələlər və onların öyrədilməsi yolları adlı əsəri də vardır. Professorumuzun gördüyünüz kimi belə bir kitabdır və bu kitabları saymaqla qutarmaq olmaz. Əslində, professorumuzun elmi əsərlərinin sayı dediyim kimi 200-dən çoxdur. Bunlardan biri kimyanın tədrisində sinifdən xarici işlərin öyrədilməsi metodikasıdır. Bundan başqa kompleks birləşmələr kimyası haqqında, elmi haqqında fundamental əsərlər yazmışdır. Kompleks birləşmələr kimyası onlardan tədris üsulu və bu fənin tədrisində məsələ və test tapşırıqlarından istifadə nümunələri də işlənib hazırlanmışdır. Hörmətli professorumuzun elmi fəaliyyətidir. Kompleks birləşmələr kimyası adlı dərsliyi xüsusilə qeyd etmək lazımdır ki, hal-hazırda pedagoji universitetlərin kimya fakültəsinin və biologiya kimya fakültəsinin tələbələri də bu fənnin tədrisini keçər zaman professorun əsərlərindən istifadə edirlər. Bundan başqa üzvi kimyanın tədris metodikası adlı sambarlı 2 ciltli elmi əsəri də vardır professorumuzun. Gördüyünüz kimi kitabın arxa tərəfində yenə görkəmli alimimizin şəkli verilir və onun yaradıcılığı haqqında qısa məlumat verilmişdir. Kimyanın, üzvi kimyanın tədris metodikası. Həm üzvi kimyanın, həm qeyri-üzvi kimyanın tədris metodikasını görkəmli alimimiz çox gözəl, samballı işləmişdir və bunun alimin bu əsərlərini
həm ölkəmizin görkəmli kimya alimləri, həm xarici ölkələrin, Rusiya, Ukrayna, Gürcüstan, digər Türkiyə və s. və ən xüsusda Rusiyanın, Moskvanın və Leningradın kimya alimləri də tərəfindən bəyənilir, alqışlanır və tədris olunması məsləhət bilinir. Qeyri-üzvi kimyanın tədris metodikası dərsliyidir, gördüyünüz kimi. Yenə burada kitabın arxa tərəfində professorun şəkli və onun elmi fəaliyyəti haqqında qısa məlumat verilir. Ön cildi isə belədir, çox nəfis, gözəl tərtib olunmuş bir əsərdir. Əziz dostlar, təkcə Gəncə Dövlət Universiteti deyil, digər ali məktəblərin tələbələri də Bakı Dövlət Universiteti, Pedagoji Universiteti, Sumqayıt Dövlət Universiteti, Lənkəran, Naxçıvan, Şəki və s. digər universitetin tələbələri də professorun və əsərlərindən faydalanıb müəyyən biliklər əldə edə bilirlər. Gördüyünüz kimi yenə bu professorumuzun ilk çıxan əsərlərindən biridir. Tağı müəllimin Kimyanın tədris metodikası adlı 3 cildli əsəri də bu yeri də xüsusi qeyd etmək lazımdır. Bundan başqa əziz kanalımızın dəyərli izləyiciləri, abunəçiləri bizi dinləyərlər. Kimyanın tədris metodikası adlı monoqrafiyanı da qeyd etmək olar. 2 ciltli, samballı bir əsərdir, qalın ciltli əsərdir və professorun şəkli verilir gördüyünüz kimi Tağı müəllimin və onun elmi yaradıcılığı haqqında qısa məlumat verilmişdir əsərdən. Və Tağı müəllimin bu əsərlərini saymaqla bitməz, qutarmaz. Son olaraq orta mütəhsil məktəblərinin məktəblərində kimyanın tədrisi ilə bağlı professorun yazdığı bir əsərdə sizlərə göstərmək istəyirəm. Bu da orta mütəhsil məktəblərində kimya fənnini tədris edən müəllimlərə çox böyük yardım və kömək olur. Onlar bu əsərlərdən istifadə edib faydalanırlar. Yəni, həm orta məktəb, həm ali məktəb tədrisində alimin, görkəmli alimimizin əsərləri böyük həvəslə, maraqla öyrənilir və bu əsərlərdən həm tələbələr, həm orta məktəb müəllimləri, həm ali məktəb müəllimləri, həm aspirantlar çox əhəmiyyətli şəkildə faydalana bilirlər. Əziz dostlar, bu haqda uzun danışmaq istəmirəm. Professor Tağı İbrahimoğlu Tağıyev Gəncə Dövlət Universitetinin Kimya Kafedrasının müəllimi, pedagoji elmlər doktoru Tağı müəllimə elmi fəaliyyətində uğurlar arzulayırıq. Can sağlığı, uzun ömür arzulayırıq. Bildiyiniz kimi, Ağsaqqal Qocaman müəllimlərimizdən biridir. Tağı müəllim professorlarımızdan biridir. 83 yaşı var professorumuzun. Və gələcəkdə də uzun ömür, can sağlığı və işlərində uğurlar, müvəffəqiyyətlər, daha gözəl əsərlər, samballı əsərlər yazması və müəllimlərimizə müəllimlik etməsini gözləyirik, arzulayırıq. Diqqətinizə görə çox sağ olun, təşəkkür edirəm, minnətdaram. Əziz dostlar, bəyəndiyiniz videoları like etməyi və YouTube-da İlqar Tağıyev İlqar Onusluq kanalına abunə olmağı da unutmayın. Gözəl günlər, xoş arzular, xoş istirahətlər diləyi ilə sağ-salamat, xoşça qalın.